ədəbiyyatı, check-up 4 sınaq imtahanı, 3-cü sinif sual 6. Hansı bənddəki mürəkkəb söz əks mənalı sözlərin birləşməsindən yaranıb? A bəndində dərə və təpə sözlərindən mürəkkəb söz yaranmışdır. Dərə və təpə sözləri əks mənalı sözlərdir. Deməli, bu doğrudur. B bəndi, oğul, uşaq sözlərindən mürəkkəb söz yaranmışdır. Amma oğul və uşaq sözləri əks mənalı sözlər deyil. C bəndi, el, oba. Burada da mürəkkəb söz yaranmışdır. Amma el və oba sözləri əks mənalı sözlər deyil. Deməli, bu da doğru bənd deyil. D bəndi, ölüm, itim sözlərindən mürəkkəb söz yaranmışdır. Bu sözlər əks mənalı sözlər deyil. Deməli, yalnız A bəndində əks mənalı sözlərdən mürəkkəb söz yaranmışdır. Doğru cavab A bəndi, dərə, təpə. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.